Oğuzda qanunsuz at əti kəsimi ilə məşğul olan şəxslər saxlanılıb. Reyd zamanı Oğuzun Xaçmaz kəndi ərazisində maşının yük yerindən 200 kilograma yaxın mənşəyə məlum olmayan ət aşkarlanıb. Baytar mütəxəssislərin araşdırması zamanı məlum olub ki, bu qeyri-qanuni kəsilmiş, dərisi soyulmamış at ətidir. İlkin ifadəsində İsmail rayon sakini Vüqar Ziliyev əti rayonun Filfilli kəndindən aldığını bildirib, ət nümunələri müayinə olunmaq üçün Respublika Baytarlıq İdarəsinin laboratoriyasına göndərilib. Faktla bağlı Oğuz rayon polis şöbəsi tərəfindən araşdırma aparılır. Qanunsuz at kəsimi ilə məşğul olan İsmail vətəndaşları Oğuz rayon Baytarlıq İdarəsinin işçiləri tərəfindən saxlanılmış və maşına baxış keçirilmiş at kəsimi olduğu aşkarlanmışdır. Təcili olaraq Oğuz rayon polis şöbəsinə də məlumat verilmiş və birgə həmin maşın saxlanılaraq polis şöbəsinə gətirilmişdir.